بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين ربimizə şükürlər olsun uca Allahın salamı salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm onun əhli beyti əsablarının üzərinə olsun. Həqiqətən gözəl bir fayda borcu olanlar üçün. Gözəl bir fayda alimlərdən birisi buyurur. Həqiqətən də borc yəni təhlükəli bir şeydir. Yəni insan çalışmalıdır ki bu dünyadan borcla dünyadan köçməsin. Onun qədər peyğəmbərimiz nə deyir? İllə dinarun arsuduhu lideyni. Yəni az az da olsa toplayıb qaytarmağa çalışıram. Və burada Peyğəmbər (s.ə.s) nə edir? Bizlərə gözəl bir nədir? Fayda tövsiyə göstərir. Çünki nəyə görə? Borclu olmaq nədir? Təhlükəlidir. Çünki insan borcunun girovudur. Subhanallah. Lə ilah illallah. Ona görə Peyğəmbərimiz (s.ə.s)lə səhih rivayətdə buyurur ki, Lə tuxifu ənfusakum bə'də əmnihə əminamanlıqda olandan sonra öz nəfislərinizi qorxuzmayın. Yəni, qorxuya salmayın, təhlükəyə atmayın. Öz nəfislərinizi təhlükəyə atmayın. Dedi, ya Rasulallah, nədir o təhlükəyə atmaq? Dedi ki, deyin, borc, borcluq almaq. Onun gün nədir? Arsuduhu lideynin, Peyğəmbərimiz s.ə.v. Burada nədir? Əzəmətli bir fayda var. Yəni, insan Allahdan qorxarsa, borcunu qaytarmağa çalışarsa, yəni, vəfalı olmağa hərisdir, çalışır, qaytarmağa hərisdir, həqiqətən də artıq qalan mal mülkünü malından, pulundan yığır ki, nədir? Qaytarsın. Necə deyir Peyğəmbər? Ər yarsudahu lidini. Yəni, çalışır, səy göstərir. Əgər həqiqətən insanız bunu edirsə, Allah təala nədir? Ona yardım edəcək, borcunu ödəməyə yardım edəcək. Yoxsa yox, borcu alır, onsuz da qaytarmasam da olar, baxaram, qaytararam, qaytarmaqda həris deyil, çalışmır, artıq pulunu toplamır ki, borcunu çalışsın, o insana nədir? Allah təala yardım etməz. Yəni, neyini? Malını yığır, artığını toplayır ki, nədir? Borcunu qaytarsan. Baxın, bu nədir? Gözəl bir borcu olanlar üçün bir faydaydı. İstədim ki, sizlərlə bölüşüm. Uca Allah təala bizləri əlbəttə eşidib faydanlardan eləsin. Baxın, deyək ki, fitnə zamanı nə etmək lazım? Zamanımızda fitnələr çox alıb. Görsən ki, fitnələr, zina, içki və s. insanlar gibi Allah şərik qoşurlar. Və yaxud da ki, o qədər fitnələr çox alıb ki, insan haqla batılı ayıra bilmir. Kəfrətü dua, çoxlu dua etmək, Allaha sarılmaq, yəni Allah təala dua, Allahım sən məni zahir olan, açıq olan, gizli olan fitnələrdən qoru. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir sahabilərinə ki, "Təavuzu billahi minəl fitani mə zahara minhu və mə batan." Allaha sığının zahir olan, açıq-aşkar olan və bir gizli qalan fitnələrdən. Və dedilər sahabilər ki, "Allahumma inna na'uzu bika minəl fitan mə zahara minha və mə batan." Allahım zahir olan, açıq-aşkar olan və gizli qalınan fitnələrdən sənə sığınırıq. Elə fitnələr var ki, gizlidir. İnsan halalla haram ayıra bilmir. İnsan gedir zinaya düşür, içkiyə düşür. Hər bir şey qarışır, subhanallah. Çünki insanlar nədir? Fitnələrlə imtihan olunurlar. Bu da onların həyatını əlbəttə ki, çətinləşdirir. Və yaxud da ki, İslam düşmənləri müsəlmanların üzərinə şığıyır, bir çox fitnələrlə onları dindən uzaqlaşdırmağa çalışır. O zaman ancaq qorunmaq nədir? Allaha sığınmaq. Allahdan səmimi qədər istəmək ki, Allahım, sən məni zahir və gizli qalan bütün fitnələrdən qoru. Allahım, sən mənə dünya və axirətdə afiyət ver. Subhanallah. Görürsən ki, o qədər çoxalıb ki, insanlar gedib Allaha şərik qoşurlar. Bəzi zəlalət dəvətçiləri Allaha şərik qoşmağı din kimi təbliğ edirlər. Bu, ən böyük fitnədir. İnsanlar çaşbaş qalır. Zina, içki və s. İnsan necə qorunacaq? Ancaq Allaha səmmi qəbdən sığınmaqla. Rəbbinə sığınacaqsan, səmmi qəbdən Allahım deyəcəksən ki, sənə sığınıram. Lə iləh illallah. Uca Allah təala bizləri zahirdə olan, açıq-aşkar olan və gizli qalan bütün fitnələrdən bizi, ailəmizi, övladlarımızı qorusun. Amin.